Latva Respublikasının Sosial Təminat və Əmək Naziri ilə görüş olub. Hansı hallarda şəxs iş axtaran kimi qeydiyyatdan müvəqqəti çıxarılır? Yaşadığı çətin günlər onu həyatın əlvanlığından uzaq sala bilmədi. Çəkməyi yuxusuna gələn bir mələkdən öyrənən gənc rəssam Elşən Əzizoğlunun uğur hekayəsi. Dost Agentliyinin bir saylı Bakı Dost Mərkəzində Litva Respublikasının ölkəmizə səfər etmiş Sosial Təminat və Əmək Naziri cənab Linas Kukraitis ilə görüş olub. Mərkəzdə müxtəlif sahələr üzrə xidmət bölmələri, sosial agentlərin və könüllülərin iş prinsipləri, müraciət edən vətəndaşlara xidmət prosesi nəzərdən keçirilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev Dost layihəsi haqqında qonaqlara ətraflı məlumat verib. Bildirib ki, Dost Mərkəzi hər gün orta hesabla 400-450 vətəndaşa xidmət edir. Nazir sosial təminat sisteminin avtomatlaşdırılması sahəsində görülən işlərdən, Azərbaycanda ilk proaktiv xidmət kimi elektron pensiya təyinatına keçiddən və digər sosial islahatlardan da danışıb. Litvalı nazir Linas Kakuraitis ölkəmizdə aparılan islahatların təqdirə layiq olduğunu bildirib. Əlavə edib ki, sosial təminat sisteminin avtomatlaşdırılması, Dost layihəsi kimi mükəmməl bir konsepsiyanın tətbiqi ölkənin bu istiqamətdə uğurla fəaliyyət göstərməsindən xəbər verir. Daha sonra iki ölkə arasında əmək və sosial müdafiə sahələrində əməkdaşlıq haqqında saziş imzalanıb. Nümayəndə heyəti bir saylı sağlamlıq imkanları məhdud gənclərin peşə reabilitasiya mərkəzinə də baş çəkib. Qonaqlar burada yaradılan şəraitlə və əlilliyi olan şəxslərin yaradıcılıq nümunələri ilə tanış olublar. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Protez Ortopedik Bərpa Mərkəzi Bakıya gələ bilməyən, əlilliyi olan şəxslərin səyyar formada reabilitasiya vasitələri ilə təminatı işlərini davam etdirir. Bu məqsədlə sentyabr ayında Protez Ortopedik Bərpa Mərkəzi Siyəzən, Şabran, Xaçmaz, Quba və Qusar rayonlarında əlilliyi olan vətəndaşlara səyyar protez ortopedik xidmətlər göstərib. Qeyd olunan rayonlarda 54 əlilliyi olan şəxs reabilitasiya vasitələri ilə təmin edilib. Mərkəz növbəti mərhələdə Cənub bölgəsində yaşayan əlilliyi olan şəxslərə səyyar formada protez ortopedik xidmətlərin göstərilməsini planlaşdırır. Mütəfəkkirlərdən biri buyurub ki, ruhumuz nə qədər ətrafa xoş enerji verirsə, o qədər zəngin olur, o qədər də qazanır. O da bu zənginliyi rənglər dünyasından alır və bizə ötürür. Yəqin artıq duydunuz ki, bugünkü qonağımız rəssamdır. Gəlin gənc rəssam Elşən Əzizoğlunun rənglər dünyasına birlikdə qərq olaq. Elşən Abbasov Əzizoğlu 1989-cu ildə Şirvan şəhərində anadan olmuşam. Öncəliklə, vaxt ayırdığınıza görə, mənim üçün zaman ayırdığınıza görə, mənə çəkdiyinizə görə sizə minnətdarlığımı bildirirəm. 15 yaşımda bəzi problemlər yaşadım və ondan sonra sağ tərəf iflic diaqnozu oldu. Sağ tərəfdə iflic olduğuna görə sağ əlimi, ümumiyyətlə sağ tərəf üzrə hərəkət ümumiyyətlə tamamilə kəsildi. Başladım sol əlimlə işləməyə. Özümün çox da yadımda deyil, belə ailəmin dediklərini sizə deyə bilərəm ki, bu səhətimdə problemlər olan müddətdə yuxu görmüşəm, yuxuda görmüşəm ki, bir kefsiz haldayım, sadəcə sıxıntıdayım sanki. Bir dağınıq, uçunuq bir yerdir və bir mələk gözə görsənir və o mənim qolumdan tutub rəsim çəkdirir. Yerdə krasikalar, malbert, host, belə bir şeylər və mələk şəkli çəkdirir. O yuxudan ayılandan sonra belə bir şeylər məndə yarandı. Özümün bulanıq yadımdadır ki, bir nər taxta var idi bizim evdə. Onu gətizdirdim və bir vərəqin üstündə o nər taxtanın üzərindəki Nizami Gəncəvinin şəklini işləmişəm. İlk işlədiyim rəsim o olub, ondan sonra başladım belə şəkil çəkməyə sol əlimdə.
onun həvəsinə düşdüm. Üzərimdə işləyə gəlib bu yerləri çıxdı. Hətta belə deyim, qohumlarımda, valideynlərimdə bu istedad olub, sadəcə o zamanlar üzərinə düşməyiblər, amma mənli olmayıb. Məndə bu səhərimdəki problemlərdən sonra da, o yuxudan sonra əmələ gəlib. İlk rəsmim o yuxudan sonraki rəsm olub, Nizami Gəncəvinin rəsmi olub, çox gözəl alınmışdı, qələmlə işləmişdim vərəq üzərində. Ondan sonra bir haradasa bir 3-4 ili mən ancaq vərəq üzərində işlədim və bu günə qədər, belə deyim də, bir müddətə qədər mən rəssam olmağı düşünmürdüm. Sadəcə həvəs üçün, maraq dairəmdə bu sənət olduğuna görə məşğul olurdum. Ondan sonra bir müddətdən sonra başladım müəllimlər axtarmağa və yaxud da bu sənətin dərinliklərini öyrənməyə. Əvvəl başladım dərinliklərinə getməyə. Əvvəl-əvvəl sıxıntılar daha çox olurdu. Bu sənətdə rəsimləri işlədikcə o sıxıntılar yavaş-yavaş açdım. Açdım və bu sənət, bu rəsim elə bir şeydir ki, insanı psixoloji olaraq çox sakitləşdirir, rahatlaşdırır və sanki bir öz aləmin olur, öz dövlətin olur və öz dövlətinin öz rəhbəri olursan, belə deyim, öz ürəyini istəyən kimi hərəkət edirsən. Və bu sənətin sayəsində sonra yavaş-yavaş az-az tanındıqsa, sərgilərə getdiksə, sosial həyata qatışdıqsa, ondan sonra tamamilə o, belə deyim, qüsurlar və yaxud da komplekslər aradan qalxır. Ümumiyyətlə, belə deyim, 5-ci sinifə qədər məktəb oxumuşam. 6-cı sinifdən səhətimdə problemlər olduğuna görə evdə gəlib dərs deyiblər. 9-cu sinifdən çıxıb peşə məktəbinə qəbul olmuşam. Orada da qəbul olmaq niyyətim sırf rəssamlıq idi. Amma qəbul olandan sonra müəyyənləşdirdik. Sadəcə o vaxt biraz çaşqınlıq olmuşdu. Mən sənəti biraz qarışıq sanmışdım. Düşünürdüm ki, memarlığın içində rəssamlıq var. Memarlıq və sırf heykəl düzəltmək. Sənətimin də adı ağac üzərində oyma. Belə bir sənət idi. Bu günə qədər çox tənbəllik elədim, getmədim, üzərimə düşmədim, amma istəyərdim ki, akademiyanı qutaram, rəssamlar ittifaqına üzv olam, bunu çox istəyərdim. Artıq, belə deyək, özümü bu sahənin içində tapmışam. Bundan sonraki işlərimdə də istəyirəm ki, necə ki, siz dediniz ki, Allahın verdiyi bir vergidir, mən də onu istəyirəm, göstərəm ki, Allahın verdiyi hər şey gözəldir və o gözəlliyin qədrini bilmək lazımdır və bunu da öz rəsimlərimdə əks etdirəm. Ən çox sevdiyim, belə deyim, sevdiyim üslub realizmdir, realizm şəkillərdir, amma bir tərəfdən də düşündürücü, maraq cəlb edən və yaxud da insanlar baxanda baxıb keçməsin o şəkilə. O şəkilin içərisində nəsə axtarsınlar, nəsə tapsınlar və yaxud da özlərini görsünlər. Belə rəsimləri çəkməyi daha çox sevirəm. Xaricdən bir rəssam var, Omar Ortiz adında realizm şəkillər çəkdiyinə görə ən çox istəyərdim onun kimi, yəni o rəng tonlarını dəqiqliyinlə onun kimi vermək və onun kimi çəkmək çox istəyərdim. Türkiyə səfirliyində, Azərbaycanda sərgi keçirilmişdi. Azərbaycan və Türkiyə səfirlərinə hədiyə etmək üçün Azərbaycan Respublikasının prezidentinlə Türkiyə Respublikasının prezidentinin rəsmini işləmişdim, portretini. İlk çəkdiyim şəkil bu olub. Hansı hallarda şəxs iş axtaran kimi qeydiyyatdan müvəqqəti çıxarılır?
Vətəndaş hərbi və ya alternativ xidmətə, hərbi toplanışa çağırıldıqda barəsində azadlıqdan məhrum etmə və ya tibbi xarakterli məcburi tədbirlərin həyata keçirməsinə dair məhkəmənin qanuni qüvvəyə minmiş qərarı olduqda, şəxs iş axtaran kimi qeydiyyata alındığı tarixdən 2 il müddətinə ona təklif olunan münasib işləri qəbul etmədiyi təqdirdə o 1 il müddətinə iş axtaran kimi qeydiyyatdan müvəqqəti olaraq çıxarılır. Burada sirli məqamlar deməli belədir. Burada biz ümumilikdə şəkil olaraq görürük valideynlər və biz ailədən söhbət eləyiriksə, deməli burada bir uşaq da olmalıdır ki, bu ailəni tamamlasın. Burada uşağı mən gizlətmişəm burada ağacda. Biz bu uşağı görmək üçün öncəliklə bu boşluğu fikir verməliyik. Uşaq da burada necə təsvir olunub? Burada ana ilə atadırsa, təbii ki, burada uşağı real çəkmək olmaz. Deməli, ananın bətinindədir uşaq və onların bir xəyalında bu uşaq var. Və bu uşağı mən burada elə qeyd etmişəm ki, sanki ana bətnində uşağın quruluş forması necə olursa, o formada qeyd etmişəm. Deməli, uşağın baş quruluşu buradadır, üzü belə baxır. Uşağın alın hissəsi, bu göz hissəsi, burun və bu ağız hissəsi, bu başı. Burada əlləridir, bu qarşı əli, barmaqları və bu arxa əli, bu qarın göbək hissəsi və bu da yığılmış ayaqları. Və bu da uşağın ana bətnində nə formada uşaq olursa, o formada uşağımız. Ən çox dəstək öz ailəmdən gəlib. Bugünə qədər çəkdiyim şəkillərdə, məsələn, keçmiş şəkillərə baxanda, mən görürəm ki, bir şey bacarmamışam əslində. Yəni, istedadım, çəkdiyim şəkillər çox zəif olub. Amma ailəm hər zaman mənə dəstəkləyib, pozitiv enerji ötürürdülər ki, şəkillərin gözəldir və yaxud da kimisə portretini çəkmişsənsə, o oxşuyur. Və bunun sayəsində mən heç vaxt həvəsdən düşmədim. Bundan əlavə olaraq mən sosial şəbəkələrdən tanıdığım bir iki rəssam var idi ki, məsəl üçün Şəmsəddin Böyük Düzülü adında bir rəssam olub. O rəssamın yanına yetmişəm, sağ olsun, müəyyən bir iki ilə yaxın öz bildiklərini və yaxud da Elşən Əziz oğlu olaraq, məsələn, incəsənətdə bu formada tanıyırlar məni. Elşən Əziz oğlu olaraq tanınmasında, sərgiləri çıxmasında Şəmsəddin Böyük Düzülü kömək olub və bir müəllimim də olub, Fikrət Cəfərovana, o müəllim rəhmət edib. O müəllim rəng baxımından, hisslər baxımından bu barədə mənə çox dəstək olub. Ailəm və bu iki müəllim bunların sayəsində olub. Gələcəklə bağlı arzularım, dediyim kimi, öncəliklə tanınmış bir rəssam olmaq istəyirəm ki, Azərbaycanın adını təkcə Azərbaycanda yox, başqa bir yerlərdə də tanıdım və öz adımı tarixə yaza bilim. Ən böyük istəyim budur. Və sənət üzrə məqsədlərim odur ki, bu sənətin dərinliklərini, incəliklərini daha çox öyrənim. Çünki özüm-özümdə sevmədiyim və yaxud da əksik gördüyüm bəzi məqamlar var ki, onları tamamlamaq istəyərdim. Kariyerə baxımından gələcək məqsədim isə öz xəyalımda bir rəssam emalaxanası var ki, belə deyim, emalaxana yox, məktəbi var ki, o məktəbi qurmaq ən çox istəyim budur. Çünki mən bu sənətə təzə-təzə addımlayanda müəyyən çətinliklər var idi ki, məsələn, maddi çətinliklər falan var idi ki, gedirdim hansısa bir müəllimin yanına və yaxud da hansısa bir rəssamın yanına, deyirdim məni təmənnasız öyrət, çox həvəsim var. Həvəsimə baxan çox az insan idi. Çox adam təmənnaya fikir verirdi. Məncə də bu belə şeylər mənim üçün boş olan bir şeylərdir. Ona görə ən böyük və arzum odur ki, İstədiyim emalaxananı qurum, özüm kimi həvəsi olan və maddi imkanı zəif olan insanları həftədə bir iki dəfə ayırıb onları təmənnasız dərs deyim ki, o içindəki istedadları və yaxud da arzularını rahatçılıqla reallaşdıra bilsinlər.
Hər bir istedad bütün insanların içində var. Sadəcə olaraq onu insan gəlir kəşf edə. Və bu həyatda nə etmək istədiyini, nə edəcəyini onu düşünə, onu tapa. Məncə bütün dostlarıma və yaxud da bütün yoldaşlara, özüm kimi olan insanlara diləyim odur ki, heç vaxt ağırlarında eğer bir nəsə məqsəd varsa, istək varsa ondan vazgeçməsinlər. Həyat gözəldir, əgər özlərini bu həyatda tapmayıblarsa, yenə də vazgeçməsinlər. Həyat gözəldir, yaşamaq gözəldir. Bu məqsədlərinə doğru yaşasınlar. Sizə bir daha təşəkkür edirəm gəlib çəkdiyinizə görə. Çox sağ olun, minnətdarım. O yuxuda görmüşdü ki, bir mələk ona rəsm çəkməyi öyrədir və hər şeyi əllərin fırçaya, fırçanın da kətana toxunuşu ilə başlamışdı. Bu toxunuşun tarixindən danışdı bizə Elşən Əzizoğlu. Biz də sevə-sevə onu sizə təqdim etdik. Fərqimizdəyik, əziz dostlar. Reallaşan hər arzumuz bunun sübutudur. Unutmayın, hekayələrimiz fərqli olsa da, biz hər zaman birik.